Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayonu Zabrat qəsəbəsində mərkəzi yolun kənarında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. 6 daş kürsülü və qoşa daşdır. Ətraf tam yaşayışdır. Qeyd etdiyim kimi əsas yoldan 50 metr məsafədə yerləşir. Şəxsi özünə tikilmiş evdir. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Qiyməti 60 min manat. Real alıcıya yendirim mümkündür. Sol tərəfdən evin arxasına keçid var. Həyətə 2 maşın rahatlıqla daxil olur. Həyətdə bir neçə meyvə ağacı da var. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə hamam və sanitar qovşaq. Sağ tərəfdə bir yataq otağı. Evin tavanı gizli ışıqla yığılıb. Dəhlizdən solda mətbəx yerləşir. Satış zamanı mətbəx mebeli qalacaq. Bura qonaq otağı. Qiymət 60 min manat. Real alıcıya indirim mümkündür. Və burada ikinci yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində mərkəzi yolun kənarında 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşa daşdır. Ətraf tam yaşayışdır. Qaz su ışıq daimidir. İstilik sistemi kombidir. Kanalizasiya sistemi mərkəzidir. Qiyməti 60 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.